Rusiya və Azərbaycanda koronavirusa yoluxanların sayının kəskin artması və ölkəmizdə sərt karantin tədbirlərinin tətbiqi ilə əlaqədar Rusiya Federasiyası ilə Azərbaycan Respublikası arasında quru dövlət sərhədi vətəndaşlarının keçidi üçün 2021-ci ilin 1 mart tarixinədək bağlı olacaq. Bu barədə APA-nın Moskva müxbirinə Azərbaycanın Rusiyadakı səfirliyindən məlumat verilib. Bildirilib ki, qış fəslini əlverişsiz hava şəraitini, infrastrukturun və məişət şəraitinin olmaması nəzərə alaraq, həmçinin ciddi problemlərlə üzləşməmək üçün səfirliyi Azərbaycan Respublikası vətəndaşlarından sərhədi keçmək məqsədi ilə Dağıstana getməkdən çəkinməyi təkidlə xahiş edir.